Bismillah, elhamdülillah, və salatu və salamu alə Rasulillah, əmmə bə'du. Sual: Oruc hicrətin neçənci ilində vacib buyurulub və Peyğəmbər sallallahu aleyhi və səlləm neçə Ramazan orucu tutub? Cavab: Oruc hicrətin 2-ci ilində vacib buyurulub. Peyğəmbərimiz sallallahu aleyhi və səlləm cəmi 9 Ramazan orucu tutub. Sual: Ramazan ayının daxil olması nə ilə bilinir? Cavab: Ramazan ayının daxil olması, Ramazan hilalının, yəni yeni ayın görünməsi və ya Şaban ayının 30 günə tamamlanması ilə bilinir. Sual: Bir yerdə Ramazan hilalı görünərsə, həmin gündən oruç tutmaq yalnız həmin məntəqədə yaşayanlara vacibdir, yoxsa bütün insanlara? Cavab: Hilalın göründüyü xəbəri çatdıqda bütün insanlara həmin gündən etibarən oruç tutmaq vacibdir. Sual: Ramazan ayı neçə nəfərin hilalı görməsi ilə girmiş sayılır? Cavab: Ramazan ayı digər aylardan fərqli olaraq bir ədalətli şəxsin hilalı gördüyünü xəbər verməsi ilə başlamış sayılır. Qalan ayların daxil olması üçün isə 2 nəfərin şahidliyi şərtdir. Sual: Ramazan hilalı gündüz görünərsə, nə etmək vacib olar? Cavab: Ramazan hilalı gündüz görünərsə, günün qalan hissəsi oruç halında keçirilir və Ramazan ayından sonra həmin günün qəzası tutulur. Həmçinin Ramazan ayı ərzində gündüz vaxtı xəstəlikdən sağalan, səfərdən qayıdan və heyizdən təmizlənən şəxslər də günün qalan hissəsini bu cür tamamlayırlar. Sual: Oruç tutmağa taqəti çatan uşağa neçə yaşından oruc əmr olunur? Cavab: 7 yaşından. Sual: Oruç tuta bilməyən xəstələr neçə qismdir və hansılardır? Cavab: Oruç tuta bilməyən xəstələr 2 qismə bölünür. Xəstəliyi müvəqqəti olan xəstələr, xəstəliyi daimi olan xəstələr. Xəstəliyi müvəqqəti olan xəstələr tuta bilmədikləri oruclara görə nə etməlidirlər? Cavab: Sağaldıqdan sonra tuta bilmədikləri orucların qəzasını etməlidirlər. Sual: Xəstəlikləri daimi olan xəstələrin və qocalıq səbəbi ilə oruç tuta bilməyənlərin üzərinə nə düşür? Cavab: Onların üzərinə düşən oruç tuta bilmədikləri hər gün üçün bir kasıbı yedizdirməkdir, yəni fidyə verməkdir. Sual: Hamilə və ya süd verən qadın tuta bilmədiyi oruclara görə nə etməlidir? Cavab: Hamilə və ya süd verən qadınların 3 halı var. Özü üçün qorxaraq orucu açarsa, oruclarının qəzasını edir. Həm özü, həm də uşağı üçün qorxaraq orucunu açarsa, eyni şəkildə oruclarının qəzasını edir. Yalnız uşağı üçün qorxaraq orucunu açarsa, oruclarının qəzasını etməklə bərabər, həm də hər gün üçün bir kasıbı yedizdirir. Sual: Oruç tutduğu günün çoxunu yatarsa və ya huşunu itirərsə, həmin günün orucu səhihdirmi? Yəni doğru sayılırmı? Cavab: Bəli, oruc səhihdir. Sual: Ramazan ayında oruç tutan şəxs nə vaxtda niyyət etməlidir? Cavab: Ramazan orucunun hər günü üçün gecədən fəcrə qədər niyyət etməlidir. Sual: Nafilə oruc üçün fəcr vaxtı girməzdən qabaq niyyət etməzsə, həmin günün orucu səhihdirmi? Cavab: Bəli, səhihdir. Gündüzün hansı vaxtı nafilə orucu tutmağa niyyət edərsə, o, həmin vaxtdan oruç tutmuş sayılır. Bu şərtlə ki, fəcr girəndən sonra orucu pozan hər hansı bir iş görmüş olmasın. Sual: Oruclu ikən orucu açmağı, yəni pozmağı, niyyət edənin orucu pozulurmu? Cavab: Bəli, pozulur. Əgər tutduğu vacib orucdursa, həmin günün qəzasını tutmalıdır. Nafilə orucdursa və hələ orucu pozan bir şey etməyibsə, həmin andan yenidən oruc tutmağa niyyət edə bilər. Sual: Orucu pozan amillər hansılardır? Cavab: Orucu pozan amillər aşağıdakılardır. Yemək və içmək, boğazda hiss ediləcək şəkildə buruna damcı tökmək, gözə sürmə çəkmək, əgər dadı boğazı çatarsa, qəsdən qusmaq,
Məni çıxartmaq. Qadınla qucaqlaşaraq məni və ya məzinin gəlməsi. Şəhvətlə təkrar-təkrar baxaraq məninin gəlməsi. Hicam etmək və ya etdirmək. Əgər bununla bədəndən qan çıxarsa. Bu qeyd olunanların hər birini qəsdli şəkildə oruclu olduğunu xatırlayaraq edənin orucu pozulur. Oruclu olduğunu unudaraq və ya ikrah altında edənin orucu pozulmur. Sual: İradədən kənar baş verən hallarda oruc pozulurmu? Cavab: xeyr. Orucu pozan əməl mütləq qəsdən və oruclu olduğu xatırlanaraq edilməlidir. Aşağıdakı hallarda oruc pozulmaz. Boğaza toz və ya milçək girməsi. Ehtilam olmaq, yəni yuxuda boşalmaq və ya sadəcə düşünmək nəticəsində məni gəlməsi. Dişlər arasında qalan kiçik qırıntıları udmayaraq atmaq və ya çinmək. Dəstəmaz alarkən iradə xaricində boğaza su getməsi. Oruclu olduğunu unudaraq yeyib içmək və ya məcburi ikrah altına edilən əməllər. Sual: Fəcrin daxil olduğuna şübhə edərək yeyib içən şəxsin orucu səhihdirmi? Cavab: bəli, səhihdir. Çünki əsl olan fəcrin hələ doğmamasıdır və şübhə yəqinliyi pozmur. Sual: Ramazan orucu tutarkən cinsi əlaqədə olan şəxs nə etməlidir? Cavab: belə şəxs Allahdan bağışlanma diləməli, yəni tövbə etməli, həmin günün orucunu axıra qədər davam etdirməli, Ramazandan sonra o günün qəzasını tutmalıdır və həmçinin kəffarə verməlidir. Kəffarələr bu cür olur: bir qul azad etməli, buna gücü yetməzsə 2 ay ardıcıl oruç tutmalı, buna da imkanı olmazsa 60 kasıbı yedirtməlidir. Sual: Oruç tutan şəxs üçün bəyənilməyən, məkruh olan əməllər hansılardır? Cavab: ağız suyunu ağızda yığaraq udmaq, yeməyin dadına baxmaq və bərk saqqız çeynəmək məkruh hesab olunur. Qeyd: məkruh olan əməli ehtiyac olanda etmək icazəlidir və həmçinin ağızda əriyən saqqızı çeynəmək isə haramdır və orucu pozur. Sual: bəlğəm neçə növdür və hansı halda orucu pozur? Cavab: bəlğəm 3 növdür. Sinədən, başdan və boğazdan gələn. Bunlardan ilk ikisi sinədən və başdan gələn ağıza gəldikdən sonra qəsdən udularsa orucu pozur. Sual: oruclu üçün hansı əməllər etmək sünnədir? Cavab: aşağıdakı əməllər sünnədir. Kiminsə onu söydüyü təqdirdə mən orucluyam deməsi, sahuru gecikdirmək və iftarı tezləşdirmək, orucu təzə xurma ilə, o olmadıqda quru xurma ilə, o da olmadıqda su ilə açmaq, iftar zamanı dua etmək. Sual: Ramazan qəzası olanlar nə etməlidir və qəzanı növbəti Ramazana qədər gecikdirənin hökmü nədir? Cavab: qəzası olanlar həmin günlərin qəzasını tutmalıdırlar. Üzürsüz yerə qəzanı növbəti Ramazana qədər gecikdirmək haramdır. Belə şəxs qəza orucunu tutmaqla bərabər gecikdirdiyi hər gün üçün bir kasıbı yedizdirməlidir, yəni fidyə verməlidir. Sual: sünnə oruclardan ən fəzilətli olanlar hansılardır? Cavab: sünnə orucların fəzilət dərəcəsi aşağıdakı kimidir. Gün aşırı oruç tutmaq, buna Davud Peyğəmbərin orucu da deyilir. Hər ayın 3 günü, ağ günlər, həmçinin həftənin 1-ci və 4-cü günləri oruç tutmaq. Şəvval ayının 6 günü, bayramdan dərhal sonra ardıcıl tutmaq bəyənilir. Muharram ayının orucu, Muharram ayının 10-u və ondan əvvəlki 9-cu günü tutmaq möhkəm sünnədir. Zilhiccə ayının ilk 9 günü, xüsusilə də Ərafa günü
və ondan bir gün əvvəlki günü tutmaq. Sual: hansı günlərdə oruç tutmaq məkruhdur, yəni bəyənilmir? Cavab: bütün Rəcəb ayını oruç tutmaq, həftənin 6-cı günü və ya cümə günü oruç tutmaq, həmçinin qeyri-müsəlmanların bayram günlərində oruç tutmaq məkruhdur. Qeyd: bu qadağa vacib və ya qəza oruclarına aid deyil. Əgər şənbə və ya cümə günlərindən bir gün əvvəl və ya bir gün sonra da oruç tutularsa, artıq məkruh sayılmaz. Sual: hansı günlərdə oruç tutmaq haramdır? Cavab: Ramazan və Qurban bayramı günlərində, həmçinin Qurban bayramından sonra 3 gündə, yəni təşrik günləri, oruç tutmaq haramdır. Ancaq təmətu və ya qiran həcci edib heyvan kəsə bilməyən şəxslər bayramdan sonra 3 gün oruç tuta bilər. Sual: Qədir gecəsi nə vaxt gözlənilir? Cavab: Qədir gecəsi Ramazan ayının axırıncı 10 günündə gözlənilir. Xüsusilə bu 10 günün tək gecələrində, ən çox isə 27-ci gecəsində olması ehtimal edilir. Sual: Qədir gecəsində hansı duanı etmək tövsiyə olunur? Cavab: hədislərdə varid olmuş bu duanı oxuması tövsiyə edilir. Allahümmə innəkə əfuvun tuhibbul əfva fə'fu anni. Mənası: Allahım, həqiqətən sən bağışlayansan, bağışlamağı sevirsən, məni bağışla. Sual: hansı vaxtlarda və harada etikaf etmək sünnədir? Cavab: Ramazanda və başqa vaxtlarda etikaf etmək sünnədir. Ramazan ayının son 10 günündə etikafa girmək isə daha möhkəm sünnə hesab olunur və etikaf yalnız məscidlərdə olunur. Sual: etikaf edən şəxs məsciddə nə vaxt daxil olur və nə vaxt çıxır? Cavab: Ramazan ayının 20-si günü məğrib namazından əvvəl məscidə daxil olur və Ramazanın son günü günəşin batması ilə etikafdan çıxa bilər. Sual: hansı hallarda etikaf yerlərindən çıxsa etikafı pozulmur? Cavab: şəxs özünün zəruri və lazımi ehtiyaclarını ödəmək üçün etikaf yerindən çıxarsa, etikafı pozulmaz. Sual: etikafda olan şəxs vaxtını necə keçirməlidir? Cavab: etikafda olan şəxs Allahı zikr etmək, ibadət və Allaha yaxınlaşdıran xeyirli əməllərlə məşğul olması bəyənilir. Özünə aid olmayan faydasız işləri tərk etməlidir. Sual: fitrə zəkatı kimlərə vacibdir? Cavab: fitrə zəkatı bayram gecəsi və bayram günü özünün və ailənin gündəlik yeməyindən artıq malı olan hər bir müsəlmana vacibdir. Başqasına borcu olsa belə fitrə zəkatını çıxarmalıdır. Sual: fitrə zəkatı kimlərin adına çıxarılır? Cavab: hər bir kəs öz adından, həyat yoldaşının, valideynlərinin və uşaqlarının adından fitrəni çıxarır. Ana bətnində olan uşağın adından fitrə çıxarmaq isə müstəhəbdir. Sual: fitrə zəkatını çıxarmağın vacib və ən fəzilətli vaxtı hansıdır? Cavab: fitrə zəkatı bayram gecəsi günəşin batması ilə vacib olur. Onun çıxarmağın ən fəzilətli vaxtı isə bayram günü bayram namazından əvvəl olan müddətdir. Sual: fitrə zəkatını nə vaxt çıxarmaq mübahdır və hansı vaxta qədər gecikdirmək məkruh və ya haramdır? Cavab: fitrə zəkatını bayramdan 2 gün əvvəl çıxarmaq mübahdır, yəni icazəlidir. Bayram namazından sonraya saxlamaq məkruh, həmin günün günəşi batandan sonraya gecikdirmək isə haramdır. Bu halda fitrə zəkatı artıq qəza olaraq verilməlidir. Sual: fitrə zəkatı hansı məhsullardan çıxarılır? Cavab: fitrə zəkatı buğda, arpa və ya o ikisinin unundan, xurma, kişmiş və qurudulmuş süddən, qurutdan çıxarılır.
Bunlar tapılmadığı təqdirdə digər yeyilməli dənli bitkilərdən və meyvələrdən əncir və sair kimi çıxarıla bilər. Lakin çörək və ya pul vəsaiti şəklində çıxarılması keçərli hesab olunmur. Sual: Fitrə zəkatının bir nəfər tərəfindən bir neçə kasıba və ya bir neçə nəfər tərəfindən bir kasıba verilməsi icazəlidirmi? Cavab: bəli. Bu şəkildə bölüşdürmək və ya toplamaq şəriət baxımından icazəlidir. Daha doğrusunu Allah bilir.